avtobuslarda yeniləndi gediş haqqı da. Söhbət Köroğlu metro stansiyasından Bilgə qəsəbəsinə hərəkət edən 150 saylı marşrut avtobuslarından gedir. 4 gün əvvəl 171 nömrəli marşrut fəaliyyətini dayandırıb. Xətt 150 saylı marşrut adı altında Bakubas MMC-yə verilib. Köhnə avtobuslar da yeniləri ilə əvəzlənib. Bu yeniliyi sərnişinlərin bir çoxu sevinclə qarşılasalar da, qiymət dəyişiminə münasibət bir mənalı deyil. Kimisi köhnə avtobuslarda 50, kimisi 60 qəpik gediş haqqı ödədiyini iddia edir. Əvvəllər gediş haqqının məsafəyə görə dəyişdiyini deyən sərnişinlər bildirirlər ki, indi məsafədən asılı olmayaraq 70 qəpikdir, yəni 10-20 qəpik baha. 70 qəpiyə gedib gəldik də. Prost ki, necə deyim, qəsəbə daxili əvvəl 50 qəpik idi, indi yenə 70 olub da bir dəfəndir. Bir stansiyaya 70 qəpik bahadır. Bu zamanda qəsəbədə daxili 50 qəpikdir, məsəl üçün, bu dikər avtobuslardan burada 70 qəpikdir. Bu avtobus yanından belədir, 170-150 olandan belədir. Qiymət biraz aşağı düşsə, məncə yaxşı olar. Neçəyə? İndi 70 qəpikdir də hal-hazırda. Buradan bu zonaya. Neçə qəpik? 70 qəpik. Nə vaxtdan 70-dir? Olar bir ay. Bir ay olar. Bir ay olar, nə bilim, bəlkə də artıq olar. 70 qəpik o yana, 70 qəpik yana. Ondan da başqa 3 dənə avtobus dəyişdirir. 2 ay olardı da 70 qəpik. Ürəyinizcədir. Bəli, yaxşıdır. 150 saylı marşrut avtobusunun sürücüsü də gediş haqqının 70 qəpik olduğunu təsdiqləyir. Bizdə 70 qəpikdir. Amma o 50 qəpik obrisi avtobuslarda olub da, yəni bizdə 70 qəpikdir. Köhnə marşrutda 50 qəpik. Bəli, qəsəbə daxili 50 qəpik olub. Maraqlıdır, nağd ödənişli avtobuslarda məsafəyə görə dəyişən gediş haqqı niyə kartla işləyənlərdə bu cür tənzimlənmir? Məsələ ilə bağlı Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdik. Qurumdan Xəzər xəbərə bildirildi ki, şəhər daxili müntəzəm marşrutlarda ödənişlər məsafədən asılı olmayaraq 50 qəpik təşkil edir. Şəhər ətrafı və qəsəbələr arası avtobuslarda isə tariflər məsafəyə görə dəyişir. Şəhər ətrafı və qəsəbələr arası avtobuslarda tariflər məsafəyə görə dəyişir. Ölkədə müntəzəm avtobus marşrutlarında sərnişin daşıma xidmətlərinin tariflərinin yuxarı həddinin müəyyən edilməsi ilə bağlı 30 iyun tarixində qəbul edilən qərara əsasən, şəhər ətrafı və qəsəbələr arası avtobus marşrutlarında məsafəyə görə dövrün uzunluğunun yarısı 15 kilometrdən azdırsa, gediş haqqı 50 qəpik, 15 kilometrdən 30 kilometrədək təşkil edirsə, gediş haqqı 60 qəpik, 30 kilometrdən 40 kilometrə qədərdirsə, 70 qəpik təşkil edir. 150 nömrəli marşrut xəttinin dövr uzunluğunun yarısı 33,5 kilometr təşkil edir və gediş haqqı 70 qəpik müəyyən edilib. Yəni, bu gediş haqqı qanun uyğun təyin edilib. Sevinç Vaqifqızı, Aynura Xudaverdiyeva, Cəfər Qasımov, Xəzər Xəbər.